Zəmzəm gəldi, ateş gəldi, yel gəldi. Təzə ömür, təzə məhsul il gəldi. Bugün torpaq oyanır, otlar cücərir, ağaclar tomurcuqlayır. İlaxır çərşənbə olan torpaq çərşənbəsi qeyd olunur. Bu çərşənbə xalq arasında axır çərşənbə, torpaq çərşənbə, çərşənbə suri adı ilə tanınır. Torpaqdan əvvəl oyanan su, od və yelin başlıca məqsədi torpağı oyatmaqdır. Torpaq çərşənbəsində halal zəhmətə çağırır, torpağa məhəbbət var. Axır çərşənbədə tonqal qalanması, pulov dəmlənməsi, səməni, xonça, qapı pusma, şam yandırma, bayramlaşma, fal baxma və bir çox adət ənələrimiz var. İlaxır çərşənbədə həm də küsüllər barışır. Yel, su, od, torpaq deyirik. Bu, əslində qalında bu dörd ünsür dünyanın yaranmasını rəmzləşdirir. Bilirik ki, dünya bu dörd ünsürün üzərindədir. Bu maddi ünsürlər dünyanın yaranmasının əsasını təşkil edir. Və insan da bu sərşənbələrdə bunu qeyd etməklə, biz sanki dünyanın yaranmasını bayram edir. Həyatın, insanın özünün və dünyanın olan münasibətini bu şəkildə, dünyaya olan münasibətini insan bu fəlsəfədə, bu ünsürlərə olan münasibətdə qoruyub saxlayır. 30 ildə duamıza çevrilən o gün olsun torpaqlarımızı azad edək ifadəmiz artıq reallığa çevrilib. Biz ilk dəfə olaraq bu il ilaxır çərşənbəni bütöv Azərbaycan kimi qeyd edirik. Artıq torpaq da azad olduğunu hiss edir, dərin və rahat nəfəs alır. Gün gələcək işğaldan azad edilən ərazilərimizdə bayram tonqalları qalanacaq. Novruz adət-ənənələri həsrəti bitirdiyimiz torpaqlarda qeyd olunacaq. Evinizin xeyir-bərəkəti, ruzisi bol olsun, ocağınız gür yansın. Bayramınız mübarək.